Prezident İlham Əliyev Azərbaycan Milli Elmlər Akademiyası Nizami Gəncəv adına Milli Azərbaycan Ədəbiyyatı Müzeyinin əməkdaşlarının təltif edilməsi haqqında sərəncam imzalayıb. Publika.az xəbər verir ki, sərəncamla Azərbaycan Milli Elmlər Akademiyası Nizami Gəncəv adına Milli Azərbaycan Ədəbiyyatı Müzeyinin 80 illiyi münasibətilə Azərbaycanda müzey işinin inkişafı və mədəni irsin təbliğində səmərəli fəaliyyətlərinə görə aşağıdakı şəxslər təltif ediliblər. 3-cü dərəcəli əmək ordeni ilə Əli Bəyli Şəfəq Ənvər qızı, Tərəqqi medalı ilə Allahyarov Kamil Hüseynoğlu, Əliyeva Fatma Oruçkulu qızı, Səfiyevə İnarə Bahadur qızı. Dövlət başçısının digər sərəncamı ilə Azərbaycan Milli Elmlər Akademiyası Nizami Gəncəv adına Milli Azərbaycan Ədəbiyyatı Müzeyinin 80 illiyi münasibəti ilə Azərbaycanda müzey işinin inkişafı Mümədəni İnsin təbliğində səmərəli fəaliyyətlərinə görə aşağıdakı şəxslərə əməkdar mədəniyyət işçisi Fəxri adı verilib. 5 illik Xatirə Bədrəddin qızı, Sadırxanov Ridvan Sultanoviç, Şamilova Kübra Əsədullah qızı. Azərbaycan ordusunun əməliyyat taktiki təlimləri çərçivəsində hərbi hava qüvvələrinin zenit raket qoşunları və hərbi aviasiyanın qarşılıqlı fəaliyyətinin təşkilini yoxlamaq məqsədi ilə Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti hərbi hava qüvvələrinin birləşmiş komanda məntəqəsində olublar. Müdafiə Nazirliyindən redaktor.az-a verilən məlumata görə hərbi hava qüvvələri komandanı general-leytenant Ramiz Tahirov müasir avtomatlaşdırılmış idarəetmə sistemləri ilə təchiz edilmiş Birləşmiş Komanda Məntəqəsinin fəaliyyəti barədə Müdafiə Nazirinə məruzə edib. Bildirilib ki, müasir texnoloji avadanlıqlarla təchiz edilən məntəqə hərbi hava qüvvələrinin fasiləsiz döyüş növbəçiliyinin aparılması, qoşunların qısa müddətdə döyüş fəaliyyətinə gətirilməsi, eləcə də istənilən iqlim şəraitində və sutka ərzində düşmənin hava hədəflərinin izlənilməsi, kəşfiyyat məlumatlarının toplanılması, təhlili, qərarların vaxtında qəbulu və aviasiya qüvvələrinin döyüş tapşırıqlarının maksimal effektiv icrasını təmin edir. Qeyd edilib ki, təlimlər çərçivəsində komanda məntəqəsi həmçinin şərti düşmənin aşkar olunan hava hədəflərinin məhv edilməsi üçün əldə edilən məlumatların zenit raket komplekslərinin komanda məntəqələrinə ötürülməsini təmin edir. Birləşmiş komanda məntəqəsindəki şəraitlə maraqlanan Müdafiə Naziri xidmətin və döyüş növbəçiliyinin təşkili və aparılması ilə bağlı müvafiq tapşırıqlar verib. Kənd Təsərrüfatı Naziri İnam Kərimov ilə Azərbaycanda səfərdə olan Türkiyənin Kənd Təsərrüfatı və Meşə Naziri Bekir Pakdemirlinin rəhbərliyi etdiyi nümayəndə heyəti arasında görüş keçirilib. Nazirlikdən redaktor.az-a verilən məlumata görə, görüş çərçivəsində Azərbaycanın Kənd Təsərrüfatı Nazirliyi ilə Türkiyənin Kənd Təsərrüfatı və Meşə Nazirliyi arasında kənd təsərrüfatında müasir texnologiyaların ötürülməsi və aqrar təlim sahəsində əməkdaşlıq haqqında niyyət bəyannaməsi imzalanıb. Sənədə Azərbaycan Kənd Təsərrüfatı Naziri İnam Kərimov və Türkiyənin Kənd Təsərrüfatı və Meşə Naziri Bekir Pakdemirli imzalayıb. Niyyət bəyannaməsində Türkiyədə aqrar sahədə tətbiq olunan müasir texnologiyaların Azərbaycanda tətbiqi imkanlarının araşdırılması və təcrübə mübadiləsinin aparılması, Türkiyədə mövcud olan müasir təlim metodologiyaları əsasında yerli mütəxəssis və fermerlərə təlimin keçirilməsi sahəsində əməkdaşlıqla bağlı maddələr yer alıb. Bu məqsədlə birgə işçi qrupunun yaradılması və fəaliyyət planının işlənib hazırlanması nəzərdə tutulur. Görüşün sonunda Azərbaycan-Türkiyə Kənd Təsərrüfatı İcra Komitəsinin 10-cu iclasının protokolu imzalanıb. Erməni Telegram kanalları Başnazir Nikol Paşinyanın faşist Qarigin Nijdinin Qarabağdakı heykəlinin sökülməsi barədə göstəriş verdiyini yazır. Yeni Sabah Nöqtaz xəbər verir ki, yayılan xəbərlərə görə Paşinyan özünün keçmiş mətbuat katibi Vladimir Karapetyan vasitəsilə məsələ ilə bağlı Azərbaycan tərəfi ilə razılıq əldə edib. Bildirilir ki, Başnazirin yaxın ətrafı onun bu qərarın ictimai rəydə mənfi əksiyyada yaradacağı barədə Paşinyanı xəbərdar edib. O isə İlham Əliyevlə münasibətlərinin hazırda ölkə daxili ictimai rəydən daha vacib olduğunu bildirib. Tokat Dövlət Xəstəxanasının infeksionisti və mikrobioloqu Sibel Yavaş koronavirus tədbirləri çərçivəsində taxılan qoruyucu maskaların maksimum 3-4 saat istifadə edildikdən sonra dəyişdirməli olduğunu bildirib.
Milli Nüqtas haber verir ki, ekspert yüksek sesle danışarken islanan maskaların dərhal çıxarılmalı olduğunu söyleyip, herkes əvvəlcə öz sağlamlığını, sonra çevresindekilerin sağlamlığını korumaq için mütəmadi olarak maska takmalıdır. Lazım olduğu zaman maska değiştirilmeli, el gigiyenasına dikkat yetirilmeli ve sosyal mesafe korunmalıdır. Peyvend olunsaq da olunmasaq da bu tedbirlere əməl etməliyik. Maska həm ağzımızı, həm də üzümüzü örtməlidir. İslandığı veya nemlendiği zaman değiştirmeliyik. Cerrahi maskanın istifadə müddəti 3-4 saatdir. Xüsusilə yüksək səslə danışan insanlar maskanı tez-tez değiştirməlidirlər. Rusya Müdafiə Naziri Sergey Şoygu rəsmi Moskvanın növbəti işğal hədəfinin Qazaxıstan olacağı barədə gəzən şairlərə cavab verib. Axar Nüqtaz xəbər verir ki, o bu barədə Tengri News saytına verdiyi müsahibəsində danışıb. Onun sözlərinə görə, bu cür düşüncələr fantaziyadan başqa bir şey deyil. Xatırladaq ki, bununla bağlı iddia Amerika Birləşmiş Ştatının nüfuzlu politika saytında jurnalist Leon Aron tərəfindən səsləndirilib. O, Rusiyanın Kırımdan sonra növbəti müdaxiləni Qazaxıstana gerçəkləşdirəcəyini iddia etmiş. Sergey Şoygu uzun müddətdir ki, iki ölkə arasında qardaş münasibətlərinin yarandığını və buna görə arada bölüşəcək heç bir şeyin olmadığını vurğulayıb. Biz hələ 1998-ci ildə sərhədlərin tam demarkasiyasını həyata keçirmişik. Bundan başqa, mən bilən 2005-ci ildə imzalanmış sərhəd haqqında saziş da var. Bizim çox gözəl münasibətlərimiz var. Buna niyə müdaxilə etməliyik ki? Rusiyalı nazir həmçinin türk dilli ölkələrin hərbi qüvvələrindən ibarət Turan ordusunun yaradılması ideyası barədə də öz fikrini bildirib. Siz indi bunu arzu edirsiniz, lakin bu yöndə hansı addımlar atmağa cəhd göstərirsiniz? Bu ordu nə üçün və kimə qarşı yaradılacaq deyə Sergey Şoygu mövqeyini və təpkisini ortaya qoymuş olub. Bundan başqa müdafiə naziri Rusiyanın özündə də bir çox türk dilli xalqların yaşadığını xatırladıb. 10 noyabrdan keçən dövrə baxsaq, ölkə rəhbərinin hər səfəri planlı strateji mesajlarla zəngin, nəinki arxa planında olan məqsədləri, eləcə də ön cəhbəsi olan bir addımlardır. Bu dünya azərbaycanlılarına, ölkəmizin tərəfdarlarına da yalnız əminlik, güvənç hissi verir. Yeni Sabah Nüqtaz xəbər verir ki, bu fikirləri Sosial Tədqiqatlar Mərkəzinin sədri Millət Vəkili Zahid Oruc bildirib. Mərkəz sədrinin sözlərinə görə, bugün azad olunmuş torpaqların üzərində Azərbaycan xalqının suveren haqlarının qayıtmasının bir başqa mənası sərhədlərimizin azad olunmasıdır. Yəni Ermənistanla ən yaxın vaxtda strateji güc nisbətini ona qədər ki 10 illər ərzində mövcud olan hərbi balanssızlıq aradan qaldırdı. Digər tərəfdən müşahidə olunur ki, bütün həlqələrdən, tutxaclardan əli çıxan düşmən tərəfi son dövr müxtəlif mədəni beynəlxalq təşkilatları daha artıq dərəcədə tarixi abidələr, yerlər, ənənələr, o cümlədən kilisə və s. məsələlərdə səfərbər edir. Millət vəkili qeyd edib ki, ermənilər bugün müxtəlif dinlərin ibadətgahlarını döyüş səngərinə çevirmək istəyir. Azıq mağarasının tarixi mənası orada min illərdir. İnsan varlığını özündə ifadə edən bir məkandır. Bundan sonraki dövrdə xalqımız üçün ən önəmli siyasət o bölgənin Azərbaycan insanlarının qurucu əlləri ilə yaratmaq bərpa etməkdir. O ərazilərə canlı həyatı, isti nəfəsi vermək əsas şərtdir. Bəşəriyyət o reallığı da görüb ki, həqiqətən də sıfırlanmış həyatı yenidən dirçəldib. Qurub, yaradı, formalaşdırmaq necə olur? Bu dəfə də belə olacaq. Əgər dağıntılar erməni simasını ifadə edəcəksə, quruculuq Azərbaycanın və yaxud xalqımızın vizit kartı olacaq. Onun simasını təşkil edəcək. Buna görə də cənab prezident hər bir addımını sərkərdə kimi atır və Qarabağ Xankəndi Xocalının artıq son dövrlər erməni informasiya və gerçək həyatında Zəngəzurun əldən getməsi, onun nəinki dəhliz bütövlükdə Ermənistan özünün nəfəsliyi yolunun bağlanması kimi qəbul olunur. Zahid Oruc qeyd edib ki, kiçik ərazinin tamamilə Azərbaycanın təsir dairəsinə düşməsi kimi Ermənistanın xarici siyasətinin təsir alətindən çıxaraq büsbütün sanki İrəvanın Bakıdan idarə olunması gerçəkliyi meydana gətirilir. Belə olan təqdirdə bu səfərlərin uzaq vadəli mənası var. Və bu, hər bir insanımızda əminlik hissini möhkəmləndirir. Böyük qayıdışa yalnız müsbət təsir göstərir. Gəncənin keçmiş icra başçısı Elmar Veliyevə qarşı sui-qəsdlə bağlı məhkəmə istintaqı təzələnib. Hakim bu dəyişikliyi yeni dindirmələrə ehtiyac olması ilə izah edib. Bu iş üzrə məhkəmə araşdırmaları 10 gün öncə tamamlanmışdı. Martın 16-sında prokuror çıxış edib, sui-qəsdlə suçlanan Yunus Səfərov və onunla birlikdə mühakimə olunanlara cəza istəməli idi. Bakı Ağır Cinayətlər Məhkəməsində bu işə baxan hakim Əfqan Hacıyev bildirib ki, bəzi şəxslərin dindirilməsi zəruridir. Ona görə də istintaq təzələnir.
Təqsirləndirilən 12 nəfərdən ikisi Anar Bağırov və Ağa Sərxani 2018-ci ilin yayında saxlanılarkən hüquq mühafizə orqanları tərəfindən öldürülüb. Məhkəmədə onların hüquqi varisi qismində ailə üzvləri iştirak edir. Martın 16-sında məhkəmədə dindirilən polis əməkdaşı Elçin Süleymanov mərhum Bağırovun necə öldürüldüyü haqda danışıb. Şahid polis bildirib ki, ev sahibinə fotonu göstərib, onun evdə olduğunu dəqiqləşdiriblər. Bağırov qapını açan kimi Allahu Ekber deyərək odlu silahdan atış açıb. Süleymanovun sözlərinə görə cavab atəşi ilə onu xüsusi təyinatlar öldürüb. Məhkəmədə Bağırovun hüquqi varisi qismində bacısı Aynurə Bağırova tanınıb. O isə qardaşının günahsız olduğunu deyir. Onun sözlərinə görə qardaşının silahlı müqavimət göstərməsi haqda deyilənlər yalandır. Sadəcə onun qətlə yetirilməsini haqq qazandırmaq üçün bu yalan uydurulub. Məhkəmədə hakim Əfqan Hacıyev keçmiş icra başçısının anlaqsız olması barədə daha bir həkim rəyini elan edib. Hakim bildirib ki, təqsirləndirilən şəxslər və onların vəkillərinin Vəliyevin dindirilməsində israrını nəzərə alaraq növbəti məhkəmə iclasına qədər onun gətirilməsinin mümkünlüyü məsələsini bir daha müzakirə edəcəklər. Növbəti məhkəmə iclası martın 30-una təyin edilib. Xatırladaq ki, 2018-ci ilin iyulun 3-də Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyevə və onu mühafizə edən polis serjantına silahlı sui-qəsd olub. Onlar xəsarət alıblar. Sui-qəsdi törətdiyi bildirilən Yunis Səfərov həbs edilib. Sui-qəsd hadisəsindən bir həftə sonra iyulun 10-da Gəncənin mərkəzi meydanında keçirilən aksiyada 2 polis polkovniki qətlə yetirilib.